Əvvəlin şəxs işi gəldi İmam Hüseyn əleyhissalamla bu cavanlardan icazə alsın geçsin meydana Həzrət Əli Əkbər əleyhissalam. Gəldi varid oldu Əbu Abdullah əleyhissalam xeyməsinə. Məlum olmadı orada nə oldu. Hə? İmam Hüseyn əleyhissalam balası ilə nə danışdı, nə inədi. Amma gördülər ki, Həzrət Əli Əkbər əleyhissalam xeymədən çıxdı işiyə. İmam Hüseyn əleyhissalam da onun dalıca yola salır biləsin. Gördülər İmam Hüseyn əleyhissalam deyib, pərvərdigara şahid ol, bir cəvan yolluram düşmən müqabilinə, əşbəhul nas xəlqən və xulqən və məntiqən lə Rəsulillah. Bir cəvan yolluram düşmən müqabilinə ki, bunun qiyafəsi, danışığı, rəvişi, mənişi hamıdan çox peyğəmbərə bənzərdir. Cəvan Haşimi gəldi, yazırlar, əhl-ü əyaldan bir cür qabaqlarla rədd oldu. Deşilər, bunları tanımır, istəmirdi onların ağlamağı, onların səssədası bunun ürəyinə əsər eləyə. Sürətlə bunların qabaqlarla rədd oldu və getdi meydana tərəf. Özün müərrifi elədi, mən kiməm, mən Hüseyn ibn Əli oğluyam. Mən Fatimə nəvəsiyəm. Şücaətlə başladı cəng eləməklığa. Bir miqdar cəng elədi və bunlarla savaşdı. Ondan sonra məlum dəyə nəcr olub bu əsrardandı. Bunların əlindən qutuldu, bir də gəldi xeymələrə tərəf. Atasın səslədi əbəta, ələ ətəşu qəd qətələdi. Və səqlul hədidə əcəhədəni, ata susuzumdan yandı. Bu dəmirlərin ağırlığı mən işdən sal. Əgər su olsa bir için mənə su verəsən, İmam Əleyhisselam bu da oğul, get bir az da cəng elə. Cəddün Rəsulullah cəni səliyər, səni sirab elər. Qeyddi düşmən müqavilə cənə məşğul oldu cəng eləməklığa. Bu əşqiya və bədbəxt adamlar tanırdılar ki, bu Hüseyn oğludur, Əli ibn Əbi Talib nəvəsidir. Hər tərəfdən həml elədilər. Biz adı kəsələr, ona deyərlər qət. Amma şiddətlə doğruyalar, ona deyərlər təqti, o ki, çox şiddətlə, qəsavətlə kəs. Yazırlar qəttəu erbən erbən. Tikə tikə doğradılar İmam Hüseynin bələsi. Bir zür oldu istediler xeymiyə gətirələr Həzrətin cənazəsini eləyə bilmirdilər. Əbbas aldılar qoydular əbanın üstünə uvədə. Yazırlar İmam Hüseyn əleyhissalam axir ləhzələrdə özün yetirdi cəvanın başının üstünə. Həzrət gəldi yaxınlığa ürəyə davam gətirmədi. Fəvəzə xəddə hu ələ xəddə. Üzün qoydu cəvanın üzünə Əli, Əli, ələd dünya bədək. Gözüm susuz xəstə yaralı babama. Yaralı babam var, yaralı babam var. Dincəm sinəmizdən, yaralı babam var. Yaralı babam var, yaralı babam var. Diyərdim gəl gönlüm al qucağından. Mənə gəttin qan yarə doda gündə, doda gündə, doda gündə.